Halihazırda Azərbaycanda 5-ci kolon bütün MDB respublikası en güclüsü buradadır. En güclüsü. Rusya yanımlılar, yönlüler burada daha çoxdur. Yani Rusya eğer bu millətçiliği aradan kaldırmak istəyirsə, birinci Ermənistan'da eləməlidir bunu. Ukrayna əhalisinin tərkibinə götürüp baksınlar. 41 milyon, 17 milyonu Rusdur. Ama gitsinler, minci dənə Ermənistan'da Rus tapsınlar da. Niye bunun bütün Rusya'nın mətbuatı her gün bir Erməni, iki Erməni tapıb çıxardırlar. Onlar da dolaşır, fırlanır, gelir Azerbaycan'la bağlı fikir söyleyir. Sputnik niye bağlamırlar sizi? Ben bilmiyorum. Səbəb Onu... nədir? Burada her şey aydındır, her şey şeffaftır ve görünen odur ki, onlar hansı işlerle məşğul olublar. Niye bağlamırlar bunu? Ve biz indi bir informasiya daxil oldu, Maksim Galkin'le bağlı Putin'i tənqid etdiği Onu için kanaldan qovulub ve kanaldan qovulması barədə də informasiyalar var. Rusiyanın özündə, Rus cəmiyyətində Putin'in apardığı siyaseti tənqid edənlər, ümumiyyətlə bu təbliğat maşını əleyhinə çevrilənlər hansı formada cəzalandırılırlar? Ya soyulurlar, ya qovulurlar. Amma Azərbaycanın özündə Putin maşını işləyir. Təbliğat maşını işləyir. Biz onu qapada bilmirik. Total diktaturdur. Bu Putin, əgər bunun bir siyasi portretini cızsaq, bir politoloq kimi, politoloji müstəvidə Putin total diktatordur. Bu bir mənalıdır. Ve Rusya'nın hal-hazırda hayata geçirdiği medya ile bağlı siyaset dünyanın heç bir ölkü, hatta o beğenmediğimiz Koreya'da da o seviyede değil. Yani hiç olmazsa orada ancak tarif meselesi var. Bunlar deyir ki, yani artık deyilməlidir ki, Putin dünyanın bir nömrəli dahisidir, Rusya dünyanın bir nömrəli gücüdür. Allah Teala Rusya'nı neye yaradı? İndi onların təbliğatında üç əsas istiqamət götürülür. Yani dünyanın sülhü Rusya'nın elindədir, təhlükəsizliyin Rusya təmin eləyə bilər, başqa heç kəs bunu eləyə bilməz və dünyanın ədalətini Rusya bərpa eləyəcək. Heç biri bunun Rusya'da yoxdur. Ya, olmayan şey o neyle onun ağırını necə mübarizə apara bilər? Yani, Azərbaycanda da çox təəssüf ki, çox təəssüf ki, Rusya yönümlülər həm parlamenta kifayət qədər var. Ya bu faktı, qaçılmaz faktı. Şəhərdə baxın, heç mən nə Rusça təhsil eləyim, nə İngiliscə, nə başqa dildə, Fransız, yəni Azərbaycanda onsa bunlara ehtiyac var, olsun. Amma dili bildi, bilmədi. Artıq efirləri bunlar çeşitləndirirlər. Yəni baxırsan, özünün mənəviyyatı yox. Adamları küçədə danışıqlar bunu bir özlərini elita kimi qəbul elətdirmək üçün Rusçaya keçiblər. İndi o cavanlar bəzi vaxtı görürsən ingilis dilini mənim kimi qolum qıçın qıra-qıra danışırlar. Elə bilirlər ki, bu çox böyük bir qəhrəmanlıqdır. Dünyada cənab prezident dedi ki, Azərbaycan dili çox vacib bir məsələdir. Əgər bir millətin nümayəndəsi öz dilində danışmağı bacarmırsa, yani bağa qınından çıxıb qınım bəyənmirsə, o milletin geleceği yoxdur. Dünyada 9000 dil olub. 4500 enib. 4500 dilin cəmi 205 dövləti var. Bunlardan da biri Azərbaycandır. Biz bunu dərk etməli, bunu başa düşməliyik. Ki bu xalqın dili də var və Azərbaycan Konstitusiyasının 21-ci maddəsi hər gün pozulur. Müvafiq qurumlar hara baxırlar? Necə olur ki, adı yani bir yol qaydasını pozan kimi mülki şəxs olsun cərməliyirlər, maşınla da pozsun cərməliyirlər. Vergini ödəmirsən cərməliyirlər. Amma dillə bağlı hər hansı bir məsələ ortada yoxdur. O da hamıya şamil olmur Cümşid bəy. Motosikletçini döyən prezident aparatının rəsmi şəxsidir, o, məlumat var idi. Amma onun da bu zamana qədər cəzalandırılması heç bir müzakirə mövzusu deyil. Hər şey ki, belə bir informasiyalar yayıldı ki, güya saxlanıldı, 25 sut qalıb cəza aldı. Bilmirəm. Ama sonradan bu xəbərlər də təkrar. Yox, məsələn... Yani, qanun hamı üçün eyni deyil. Yox, ona görə Sisiron deyir ki, deyir, qanun lal hakimdir. Hakim danışan qanundur. Çox təəssüf ki, bizdə danışan qanunlar yoxdur.